Rəqsanə xanım, bir təəssüratlarınızı almaq istəyirdik. Heç kimi tanışmırıq. Həbsdə olan müğənni Rəqsanə İsmailova ev dustaqlığına buraxılıb. Sabunçu rayon məhkəməsində bununla bağlı təqdim olunan vəsatətə baxılıb. Məhkəmə onun barəsində olan həbs qəti imkan tədbirinin ev dustaqlığı ilə əvəz olunması barədə qərar verib. Dəymiş zərərin müəyyən hissəsinin ödənilməsi və zərər çəkmişlərlə təqsirləndirilən Rəqsanə İsmailova arasında olan qarşılıqlı razılığa əsasən onun barəsində tətbiq edilmiş həbs qəti imkan tədbiri məhkəmə tərəfindən ev dustaqlığı ilə əvəz olunub. Aysun xanım, sizdən təəssüratlarınızı ala bilərik. Mən belə deyim, bütün nə suallarınız varsa, bütün açıqlamaları dəyərli dostum və vəkilimiz Hikmət Əliyev ətraflı və rəsul açıqlamalar verəcək. Təşəkkür edirəm. Çox sağ olun. Bugün tərəfimizdən Rəqsanə xanım barəsində seçilmiş həbs qəti imkan tədbirinin ev dustaqlığı qəti imkan tədbiri əvəz edilməsi barədə vəsait təmin olundu. Hesab edir ki, məhkəmənin bu qərarı ədalətlidir ki, Rəqsanə xanım ev dustaqlığına hüquqi baxımdan ev dustaqlığı qəti imkan tədbiri barəsində seçilməsi üçün əsaslar kifayət qədər çox idi. Əlavə olaraq bildirmək istəyirəm ki, burada əsasən məhkəmə onun səhhətində olan narazılıqları nəzərə aldı və eyni zamanda zərərin xeyli qisminin ödənilməsi halı mütləq qayda nəzərə alındı və yekunda belə bir qərar qəbul edildi. Cinayət işi üzrə polis tərəfindən istintaq tədbirləri davam etdirilir. Qeyd edək ki, avqustun 16-sında Sabunçu rayonunda polis əməkdaşlarının vətəndaşlardan daxil olan şikayətlər əsasında həyata keçirdikləri tədbirlər nəticəsində dələduzluq etməkdə təqsirli bilinən 46 yaşlı Rəqsanə İsmailova saxlanılmışdı. Araşdırmalarla müəyyən edilib ki, o 2 nəfər zərər çəkən şəxsin ümumilikdə 35 min manat dəyərində qızıl zinət əşyalarını və 520 min Amerika Birləşmiş Ştatları dolları məbləğində pulunu dələduzluqla ələ keçirib.